Mən Nəcəfov Cavanşir Süleymanoğlu, Bərdə rayonu Kəmal Cabbarov küçəsində yaşayan bir insanam. Qardaş, 2007-ci ildən mən ata mülküm, mənə məxsus olan ata mülkümü satıb Bakı şəhər Binəqədi rayon Süleyman Sani Axundov küçəsində 10 sot torpaq almışıq. Yəni qohum əqrəbələrlə bir yerdə bir rəkib almışıq. Hal-hazırda bugünkü gündə bizim 10 sot torpağımızda gəlib Adil Əliyev, yəni deputatımız, xalqın mənafeyini qoruyan bir deputat gəlib bizim yerimizdə qaynənəsinin adına çıraq palas tikib. Hal-hazırda mən kirayədə yaşayıram. Evimi satıb torpağım pulunu vermişəm, evin pulunu vermişəm ora torpağa. Bugünkü gündə mən kimə müraciət eləyim bilmirəm. Mən cənab prezidentimiz, möhtərəm prezidentimiz İlham Əliyev cənablarına səslənirəm. Mən neyniyim, necə eləyim? Kimə deyim dərdimi? Cənab prezident, sizdən xahiş eləyirəm. Adil Əliyev cənablarına deyəsiniz, bizim torpağımızı qaytarsın, versin o yerimizi. Bizim ya pulumuzu versin, mənim verdiyim pulumu versin, ya da ki yerimizi qaytarsın, versin özümüzə. Bir belə qohum əqrəbə hamımız yığışmışıq, torpaq almışıq ki, oradan nəyəsə tikək, nəyəsə bir balamızın boğazından kəsib vermişik ora. Nə istəyir bu bizdən? Bax, hal-hazırda prezident aparatına qəbula girdiniz, orada sizə nə deyiblər? Bizi orada qarşılayan prezident aparatında dövlət müşaviri idi. Bizi qarşıladı və dedi ki, bizim qeydiyyatları, sənədlərimizə baxandan sonra dedi, sizi qəbul eləyəcəm, elətdirəcəm. Yola verirlər. Bizi yola verirlər. Hər dəfə, bəli, bir dəfələrlə əlim-əlimin qəbulunda olmuşuq, bizi yola verib. Hamısının qəbulunda olmuşuq. Hamısının qəbulunda olmuşuq, bizi yola veriblər. Bizi yola verməyin, xahiş eləyirəm. Cənab prezident, sizdən dönə-dönə xahiş eləyirəm. Bizim ümidimiz sizədir. Sizdən başqa heç kimə, biz bu ölkədə başqa kimə deyək biz sözümüzü? Özü təqdim edin, dayı. Mən Ağdam rayonunun Mərcili kəndi Əhmədov Məhərrəm Həmzoğlu. Mənim müraciətim, xahişim cənab prezidentimizədir. Mən cənab prezidentdən çox-çox xahiş edirəm, çox ailə başçısı olaraq. Mənim nəyim vardı, əlimdən alınıb verilib torpağa. Hal-hazırda torpağı zəbt eləyiblər. Elman Əliyev, deputat. Adil Əliyev, deputat. Mən çox xahiş edərdim prezidentimizdən, acizana xahiş edərdim, yalvarardım, balasına qurban olardım deyirəm. Bizim torpağımızı ya bizim haqqımızı alsın, geri qaytarsın. Neçə adam zərər çəkdi? 4 nəfər. 4 ailə. 4 ailə, 4 ailə. Və belə deyək, Adil Əliyev heç ümumi olaraq bu məsələlərə nə deyir? Heç bir şey. Getmədiyimiz yer, göymədiyimiz qapı qalmayıb. Hara gedir, ağzımıza vurub qaytarırlar. Hara gedir, ağzımıza vurub qaytarırlar. Bizim ancaq imkanımız cənab prezidentimizədir. Xahiş edirəm, bu barədə bizə kömək eləsin. Dəfələrlə biz çox qəbulda olmuşuq. Bundan qabaq Əli müəllim var idi prezident aparatında, qəbul şöbəsinin rəisi. 10 qəbulunda olmuşuq, çox yerlərdə olmuşuq ümumi olaraq. Amma mümkün deyil, bu Adil Əliyevlə heç sürə mümkün deyil. Bizim başımıza oyun açır. 4 dənə ailə qalmışıq biz bu dəqiqə pis vəziyyətdə. Bütün hər şeyimizi satmışıq, vermişik, orada nəsə bir iş yaradıq, dolanaq. Bu da bizim əlimizdən alıb 5 mərtəbə orada şadlıq evi dikib. Və pis gündəyik biz, cənab prezident. Xahiş eləyirik sizdən. Ümidimiz bir dənə sizsiz. Başqa bir orqan, heç biri, hamısı bizi yola verir. Hamısı. Çox xahiş eləyirik, bizə kömək eləyin. Bu Adil Əliyevdən bizim mülkümüzü alın, qaytarın bizə. Sizdən başqa biz inanmırıq ki, kimsə onu bizə alıb verə. Xahiş eləyirik.